Herkese salam, ben Ayxan. Bu günləri sizlərlə birlikdə yeni seridə Azərbaycan TikTok videoları izləyirik. Bu qədər pul hardadır səndə? Cavab. İşverənliklə məşğul. Tema. Nəzarətçi mən. Buraxılış imtahanında. Əsgərlik dostum. Əlbəttə ki, hardayam, Emre'nin yanındayam. Dedim ki, bu edək bu günlərim, etmədi. Vay, nə interesting olur. Taşımızda qaynaq olsa belə, əslində ilə rahat şəkildə dibləri açıb. Çünki o yalnız orijinal. Elə Fatihə verdi ki, elə bir döyüşə komandası verir. için Səmiyyən Rəhməllahu mənissəmə dua qarəl. Oha, dayı sən. Bir daha deyin, Allahu Ekber. Sən mollasan, nəsən? Kişilər, mübahisə etmək faydasızdır. Ya ağlamalısan, ya da soyunmalısan. Mən aşkımın aşkıyam. Mən hamıdan başqıyam. Mənim balam baldadır. Amma arada olur mən Allah'ım. Oha. Sağlasın. Yox, mən Oha. Allah. Mən istəməm istədiyin insan Allah'da. Ya sən mən nəyimsən? Mən sən nəyinəm? Sən mənim yarım dənəm. Sonuncu görüşüm. Allah bütün sövənləri qoysun. Sən öcürsən, mən böcüş. İlk dəfə qızla deytə, kofe shopa gedərəm. Gələrəm daha doğrusu. Nə təklif edərsiniz? Adları var. Kapsiyona var, latte. O birinci olan nədir onu? Bəli, bəli. Aha, hansı ölçü olsun? SM. O necədir? Yəni Yani ölçü var. Böyük yoksa balaca. böyük olsun. Bir yaz bura namusu ailə həyatı odur gətirsə. Saltın kara. Hamısı olsun da qardaş. Heç nə. Devam. Sözün açıq, mən də adlarını bilmirəm. Gedəndə mən qızla, mənim nə işim var qızla? Pulum mu var qızla gedim? Ayda ildə bir dəfə mən coffee shop'a gedərəm. Orada da deyirəm ki, sütlü köklü verir misin abi? Çox qəşəng taq, bir dənə bura baxın. Paltardır. Konu cəmaat trolləmək olar. Çox temalı. Kim bilir bu dəqiq McDonald's'dır? Tek McDonald's'tı. 100%. Orijinalı budur. M-Ç-E. Nə oldu? Şəpik. Xalqın uşağı. O bütün aile kazancını valideynlerine verir. Ay nə mərfətli oğul da. Bunun üzündən mərfət yağır. Yemin. O çayxanada oturmur. Aha. İdmanla meşgul olur. Vaktinde yatır. Mərfət qanacaq. O vaktinde uyanır. Super. Zərərli içkiler içmir. Ancaq su içir. Valideynlerimizin hemşe danıştığı ama hiç kimin görmediği halkın uşağı. Həmişə bu xalqın uşağı teması başıma gəlib da mənim. İnandırım sizi, hələ də bugünkü gündə belə tez-tez xalqın uşağını yad eləyirəm. Oha. Oha. Dalbada 2 gün Topazda kupon yandırdıqdan sonra mənim beyim hüceyrələri. Bir dənə grep şkonka, bu tarafa təkdə. Abi temaydı da. Mən yenə gəldim ay bırakda. Ancaq şəftəli məftəli ilə. Şəftəli məftəli, qəşəng. Ben laylar koymuş bir lira, bir tane lalay oyza bizde indi, bir Ah. tane derin de zat lakat çıka. Bir de saçı benim hiçbirle lampa meselesi. Ova. Ben laylar koydum, bir tane lalay. Amma həqiqi zarafat falan bir qırağa. Yəni əvvəlki trendlər, temalar daha maraqlı idi. İndikilər o qədər maraqlı gəlmir. Çox şamsan maşallah, başın olmasa kopyasan. Mən başını görək. Ay qavi. Hər şeydən çox bu temadır bax. Gözəl. İndi keçin uzan divana, çək, gəlib rəsmini çəkəcəm. Titanic izləyənlər bilir, temanı tutdular. Dünyada var kafe yoxdur. Oradan gelirsen, buradan ve girersen dünyada ne istiyorsun var. Oha. Çay, kofe, şokolatına kadar dünyada Şokolatına qədər, çayına qədər. Aleyküm. Buradan gəlsən burdadır. Qızlarda piknik, oğlanlarda piknik. Tevadan. Bax qızlarda piknik deyə belə qəşəng yerdə də oğlanlarda qurbağalar içində. Səs al. Dolar qalxıb. Benzin bahadır. Aha. Pul yoxdur. Qırır.
nə qaracım. Ay olsun. Bu nə temalıq videosu neysə. Saat 8-də məktəb başlayır. Saat 6-da qızlar, 7:59-da oğlanlar. Tosya var, Allah rəhmət eləsin. Baralar mənim mod. Rus dilində xoy nə deməkdir? Rus dilində şişka nə deməkdir? Rus dilində xoy snim nə deməkdir? Nə demək? Rus dili məndə sıfırdır. Başı. Dostum ilk dəfə Snapchat yükləyər. Yeləmsən. Qıza bildirim gedir ki, onu ekran kaydıramsan. Yox, sən atmayıb, bu hamını atır. Kim ki followunda var ona. Məzələnməsin. Snapchatı silməydim, hə? Tema. Silməmişəm, yoxla. O indi görür yenə bunu mən silməmiş, hə? Toyuq qızartmasını $5000 ərəb itələdikdən sonra rahatlıq səviyyədə. İnşallah gələcəm. Məhəbbət yoxsa sevgi? Namuslu ailə. Deyirəm da. yoxsa qardaşın? Namuslu. Sizin haqqda kitab yazsaydılar, adı necə olar? Qeyrət. Qaynar suyun içinə yumurtanı atırsan bərşir. Onsa kartofu atırsan Yumuşayır. özündən asılı. Eyza Seycahan. Ağzınızı açın sizin, başım soxun ağzınıza. Ağzınızda ölürəm. İçindəki ruhunuzu görürəm. Girim sizin ruhunuza. Ruhlar mənə yad deyil. Bu niyə belə niyə şeir var? Nədir belə? Aha. Şüft dağlar. Dünyanı işe Ruslar Rus çıkmaya gelmez sonlar için. Bunu deyip bir Azerbaycanlı bir kişi. Beğenen de sağlasın, beğenmeyen de esas o da Azerbaycanlı olsun. Amin. Bu adam yıxılmalıydı. Niyə yıxılmadı? Burada da yazsa yıxılmalıydı axı. Yaz yerində çay paylayan qaqaşın köynəyi. Aqa be. Hər yerdə bu belə da. Şamilə adına deyim meyxana can qurban Şamilə kimi oğlan. Şamil oldu Şamilə. Bu video patladası mən inanıram. Pis yola düşən Megi. Vur edir zamanə. Dəyişib o. Amma həqiqi adam belə mi olub əvvəl? Belə namaz qılan falan. Vay. Mən öz valideynlərimi belə ki, məhkəməyə vermək istəyirəm və mənim yaşımın az olmasından istifadə edərək mən uşaq olarkən məni sünnət etdirməkləri üçün mənim cinsi orqanımı kəsdirdikləri üçün mən çünki həmin dövrdə özümü müdafiə edə bilmirdim. Temadır ya, belə şey mi olar? Ətimdən ət kəsilməsi, canım. Ətimdən ət kəsilməsi nə də? Maddələrlə belə deyək ki, bir daha deyirəm, qəsdən sağlamlığa ağır zərər vurmayla mən valideynlərimi məhkəməyə Bir də biz ifadəsi var, heç o mutsuzdur. vermək istəyirəm. Amma indi bir adına düşüb dayı. Ağıllı ol, hə, biraz, hə? Ay da, tası temaydı da. Allah rəhmət eləsin. Vallahi temaydı. Neyse dostlar, bugünkü videomuzda sonuna gəldik. Videomu bəyəndinizsə aşağıdan like atıb kanalıma da abunə olmağı unutmayın. Və bu arada ekranda bir dənə video çıxıbdı. Bu arada sizlərə belə bir şey demək istəyirəm. Sevilirsiniz. Hətta bu ürək məndən sizə.